Müğənni Roza Zərgərlinin övladlığa götürdüyü kiçik oğlu Gerard Qafarov işsizlikdən şikayətlənib. Bu barədə o, sosial media hesabında bildirib. 4-5 gündür işsizəm, iş tapa bilmirəm, evdə yeməyim yoxdur, neçə gündür yemək də yiyə bilmirəm. İmkanı çatan mənə kömək ola bilər, evimə yemək alım. Kimin imkanı çatırsa yazar, kart ataram, pis vəziyyətdəyəm. Məsələ ilə bağlı müğənni Roza Zərgərli Qafqaz İnfoya açıqlama verib. Balaca oğlumun 26 yaşı var, hərbi xidmətdə olub. 4 il öncə himayəmdən çıxıb, çünki artıq həddi buluğa çatmış oğlandı. İşlə də, hər şeylə də təmin etmişik. Bu insan dilənçiliyi, xalqa müraciəti daha üstün tutur. Nəinki iş görməyi. İki qardaşdılar. Böyük qardaşını da hamı tanıyır, 30 yaşı var. Əgər bir evin iki uşağından biri işləyir, məvacib qazanır və özünü dolandırır, 26 yaşında bir gənc bugünkü gündə Azərbaycanda bir işdə dayana bilmirsə, artıq problem həmin gəncdədir. Dövlətimizdə bu dəqiqə işsizlik deyilən bir şey yoxdur. Dövlətimiz vaxtında hər ikisini evlə təmin eləyib. Mənim rayondan gələn qan qohumum olan elə uşaqlar var ki, həm ali təhsil alırlar, həm də işləyib öz gündəlik xərclərini qarşılayırlar. O gənclə bu gənc arasında nə fərq var? Yaş fərqi var. O gənclər daha körpədir. Bunun isə 26 yaşı var. Bu yaşda biri Azərbaycanda artıq ailə başçısı olur, nüfuzu olur. Bu insanın özünün psixoloji problemləri var. Bu haqda bir daha danışmayacağım. Allah hər şeyi görür deyə müğənni belə bildirib.